Mən dünə xəbər almışam, saat 11-12 yarısı gecə. Xahiş elədim, sağ olsun Əli Noruzov, Afaq xanıma zəng elədi, Kübra xanıma zəng elədi, xəbər göndərdi teatr ittifaqlarına, Mədəniyyət Nazirliyinə, yardımcı olsunlar. Və səhər tezdən də xəbər tutdum ki, tədbir görürlər, indi də gəlmişəm təzəb edirəm. 7 gündür morqdadır və yəqin sizin əlaqəniz olmayıb da bu barədə xəbəriniz olmayıb? Yox, mənim xəbərim olmayıb, çünki Çingiz axır vaxtlar telefonlarını da itirmişdi mi, bilmirəm, heç bir əlaqə saxlamırdı, telefonlarını satmışdı, nömrlərini tutulamışdı. Haradasa 2 il biz əlaqə saxlaya bilmirdik bir-birimizlə. Uzun məsələdir, onun çətinlikləri arasında biz elə bərabər bu çətinliklərdə olmuşuq. Sadəcə mən üzə çıxarda bilmirdim məsələləri, amma Çingiz yazıq xəstə idi, o özü ilə bacara bilmirdi. Ona dəfələrlə köməkliklər olub, yəni mən özüm baş həkimə də gedib Simaşqaya müraciət eləmişdim. Bir ilə qədər orada onu müalicə eləmişdilər, saxlamışdılar. Yəni gücüm nəyə çatır, mən çünki özüm də 4 ildir artıq heç işləmirəm. Ona görə əlimdən nə gəlirdisə onu eləyirdi, müraciətlər eləyirdi.